Qız analarına diqqət. Qız uşaqlarının bez bölgəsinin gigiyenası zamanı onlarda vagina önünün bağlı olub olmamasına fikir verin. Çünki qız uşaqlarında vaginal füzyon sinihiya dediyimiz bir problem ola bilər ki, bu problemə diqqət edilməlidir və bu problemin zamanında aradan qaldırılması vacibdir. Çünki bu bitişmə arxasında sidiyin toplanması uşaqlarda ciddi və gizli gedən sidik yolu infeksiyasının yaranmasına səbəb ola bilər ki, bu uşaqlarda gələcəkdə nefroloji və böyrək problemlərinin olması qaçılmazdır. Ona görə əgər övladınızda belə bir problemin olduğunu hiss edirsinizsə, mütləq bunu pediatrınızla bölüşün. Vaginal füzyon sinihiyası olan uşaqlara isə nə etmək lazımdır? O bölgənin sadəcə şaftalı yağ və hər hansı bir bitki yağı ilə masaj edilib açılmasına diqqət etmək lazımdır. Əgər bu yağla masaj fayda verməzsə, estrogen tərkibli kremlərdən istifadə etmək tövsiyə edilir. Nə zamana qədər? Ta açılana qədər. Bəzən bizə soruşurlar, bəlkə kiçik cərrahi müdaxilə ilə bunu açaq. Əgər belə bir problem varsa, bu problem təkrarlana biləcəyinə görə hər dəfə cərrahi müdaxilə qız uşaqlarında psixoloji travma yarada biləcəyinə görə bu tövsiyə edilmir. Amma masajla, estrogen krem masajıyla bu problemi aradan qaldırmaq mümkündür ki, bunu mütləq zamanında etmək lazımdır. Ulduz 0088 Onların narahatlıqlarını bizimlə bölüşəcəyiniz ünvan. Sağlam gələcəyimizə gedən zəng.